Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Evvelceden kanalıma baktığınız için her birinize teşekkür ederim. Bugün sizlere çengel ve kaşıkların parlatmak kaydasını göstereceğim. İnanın hanımlar bu üsulu siz de çok beğeneceksiniz. Evvelce bir qab götürürüm. Qabın içerisine kaşıkları, çengelleri yığıram. Daha sonra üzerine bir yemek kaşığı yarım soda əlavə edirəm. Sodanın üzerinden ise yarım litr sirkə tökürəm, üzüm sirkəsi. Mən üzüm sirkəsindən istifadə etdiyim alma sirkəsi də tökmək olar. Daha sonra kaşıkların üzerini örtecek kadar kaynar su tökürüm. Qabı tərpədirəm ki, hər tərəfinə eyni qaydada soda olsun. Sonda isə biraz feri tökürüm. Ve böylece su ilik olana kadar təxmini yarım saat saxlayıram. Daha sonra ise süngər vasitəsilə yuyuram. Baxın, parlaq, gözəl qaşıqlarımız oldu. Qaşıqların hamısını bu qayda ilə yuduqdan sonra təmiz su ilə yuyuram və silirəm. Baxın, olduqca gözəl, parlaq qaşıqlarımız oldu. Əgər siz də mənim bu üsulumu, kanalımı bəyəndinizsə, mənə abunə olub dəstək olmağı unutmayın. Sağ olun, görüşərik.